Moskvada yerləşən Tretyakov qalereyası dünyanın ən böyük muzeylərindən biridir. Qalereyada məşhur rus rəssamlar Ilya Repin, Ivan Şişkin, Vasili Verişagin kimi şəxslərin əsərlərinə rast gəlmək olar. Çar Rusiyası dövründə burada yalnız rus rəssamlarının əsərlərinə yer verilsə də, Sovet dövründə artıq SSR-nin digər respublikalarının da rəssamları üçün yol açıldı. Azərbaycandan ilk əsər isə 1931-ci ildə bu qalereyaya daxil olub. Rəssam Şamil Qaz Ziyevin çəkdiği Çoban adlı əsər mütəxəssislər tərəfindən bəyənilərək Tirsykov qalereyasına aparılıb. Şamil Qaziyev Naxtsivan Pedagogi Texnikumunda təhsil alıb. Daha sonra elə bu texnikumda rəsm müəllimi kimi işləyib. Həmin vaxt Şamil Qaziyev həm də rəsm dərnəyləri təşkil edirdi. Bu dərnəklərdə iştirak edən şəxslərdən biri də Ümumilli Lider Heydər Əliyev oldu öz istedadı və bacarığı ilə seçilən rəssam 1944-cü ildə Naxtəvan müxtar respublikasının əməkdar incəsənət xadimi adına layiq görülüb. O həmin adla layiq görülən ilk şəxs idi.